Dost itirmək çox ağırdı. Mən bunu ağırlığını bu qəzada ən yaxın dostunu itirən İlqarın səhərə qədər yatmadan siqaretə siqaretə çalamağından hiss etdim. Bu sözləri aparıcı Zülfiyyə Bayramova sosial şəbəkədə yazıb. O bildirib ki, ötən gün hərbi helikopter Xızır rayonu ərazisində yerləşən Qara Heybət aviasiya polqonunda təlim uçuşları yerinə yetirərkən qəzaya uğraması nəticəsində şəhid olan polkovnik Cavadov Füzuli Əli İbrahimov oğlu həyat yoldaşı aparıcı İlqar Mikaylo oğlunun yaxın dostu olub. Səhərə qədər nə uyatdı, nə də mən. Hər ikimiz səssizcə çəkirdik bu ağrını. Bir-birimizlə danışmada mən İlqarə söz deməyə qorxurdum. Qorxurdum ki, dolub-dayanmış İlqar söz desəm bəlkə də ağlayar. Mən isə onun ağlayan görmək istəmirdim. O da mənə demirdi, bəlkə də söz desə səsi titrəyəcəkdi çəkinirdi ya da öz aləminə elə qapanmışdı ki, gözü heç kimi görmürdü. O dostunu, dostu ilə bərabər şəhid olan icidləri düşünürdü. Mən isə o icidlərin ailəsinin nələr yaşadığını, bu xəbərin ağırlığından necə məhv olduqlarını düşünürdüm. İlan vuran yatdı, biz yatmadıq misalı yaşadıq. Bu gecə bizi ilan vurmuşdu. Allah sizə rəhmət eləsin. Füzuli və dostları, yeriniz cənnət olsun.